Ay Allah, partladı da, partladı. Skor şey nədir o? Yanğın söndürən çağırılmalıdır. Evdə insan zad olub mu görün, ay Allah. Görün evdə adam var. Vay dədə yazıq. Əməlli başlı alışdı. Yuxarı keçməsə yaxşıdır, ay Allah. Tokdan olub. Çək, çək, çək. Partlayış oldu və partladı. Partlasa dağlardı, yox. Daha şüşə partladı da. Tokdur, tok. Vay Allah. Partlasa burada sıçraya bilər ha. O birisi iradə gələn ev təhlükədədir. Yaxında da çağırsala gələcək. İndi kondisioner var, indi kondisioner partlayacaq. Ay Allah özün kömək ol ya Rəbbim. Gör içəridə insan var mı ay Allah. Görün şey çağırdılar yanğın söndürün. Yanıb gedir ev şey. Çağırmış o. Nədir bu da təzə çıxır belə şeylər. Nəzarətsiz qalıbdı.